2 gün sonra ali məktəblərə ixtisas seçimləri başlayacaq. Bu ilin sürprizi odur ki, 150 balla qəbulu mümkün olan ixtisasların sayı artırılıb. Bu ixtisaslar arasında elələri var ki, bililiyin göstəricisi 150 bal olan tələbə üçün bu sahə üzrə təhsil almaq və yekunda yaxşı mütəxəssis olmaq bir qədər şübhəli görünür. Bəs buna ekspertlər nə deyirlər? Həm söhbətimiz təhsil eksperti, pedaqogika üzrə fəlsəfə doktoru, dosent İlham Əhmədovdur. Hər vaxtınız xeyir olsun İlham bəy. Bu qərarın verilməsini, yəni 150 balla qəbulu mümkün olan ixtisasların siyahısının genişləndirilməsi qərarını necə qiymətləndirirsiniz? Və ümumiyyətlə buna zərurət var idimi? Buna mən çox da yaxşı baxmıram. 150 balla ali təhsil almaq xüsusən də mühəndislik ixtisasları üzrə, iqtisadiyyat ixtisasları üzrə, harda ki, yüksək riyazi bilik lazımdır. Fizika, məntiq, informatika və digər fənlər üzrə dərin biliklər lazımdır. Bu 20% mənimsəməklə bu bazanı, ali məktəb proqramını mənimsəmək mümkün deyil. Biz bir yolla keyfiyyətli insan kapitalı yarada bilməyəcəyik. Ümumiyyətlə, bu sahədə çox ciddi problemlər var. Bunlar geniş ictimai müzakirə olunmalıdır. Təəssüf ki, nə Təhsil Nazirliyi, nə universitetlər, nə digər qurumlar, hətta İqtisadiyyat Nazirliyi bu məsələləri yığışıb, birləşib ümumi müzakirə aparmalıdır, amma hələ belə bir təşəbbüs görmürük. Çünki universitetlərə qəbul planı əmək bazarı ilə bağlıdır, əmək bazarı ölkənin iqtisadi perspektivi ilə bağlıdır, ölkənin texnoloji inkişafı ilə bağlıdır, eyni zamanda orta məktəbdə mənimsəmə dərəcəsi ilə bağlıdır. Məlum olduğu kimi, demin bu ilki hesabatında qeyd olunub ki, məktəb şagirdlərinin mənimsəmə faizi 40%-dir, proqramı mənimsəmə. Bu 5 ballı sistemlə 2 bal demək. Biz 5 ballı sistemlə 2 bal qazanan gənclərimizə attestat veririk, onlara universitet imtahan verməyə şans yaradırıq. Sonra da onları 20% mənimsəməklə, yəni 5 ballı sistemlə 1 bal toplayaraq biz onları universitetlərə qəbul edirik. Və universitet də qalır dilemma qarşısında. Bu gənclərə nə öyrətir? Əgər universitet öz kurikulumunu, proqramını öyrətməyə başlasa, çünki məzunların arasında orta səviyyələr də var, çox zəiflər də var. O deməli, onlarla dərs keçməyə başlasa, zəiflər heç nə mənimsəyə bilməyəcəklər. Onları orta məktəb proqramını yenidən öyrətməyə başlasa, deməli, ümumi mənimsəmə vaxtı kiçdə olur, mənimsəmənin keyfiyyəti aşağı düşür və s. və beləliklə ali təhsilin proqramını mənimsəyə bilməyəcəklər. Ona görə ki, 4 aydan sonra bunlar 5-6 fəndən sessiya imtahanı verməli, 51% bal toplanır. Yəni, belə çox ciddiyyətli bir məsələlər var. Bu da məktəb təhsilinin zəif olmasından irəli gəlir. Məktəb təhsilinin də zəif olması ilə bağlı ictimaiyyətdə çox geniş müzakirələr gedir. Yəni, ümumən bu problemlər 1 ilin, 2 ilin, 5 ilin problemi deyil. Bunlar 30 ilin problemi. 30 ilin ərzində bizim təhsil istiqamətlərimiz arzu olunan səviyyədə elmi təminatla, yüksək səriştəylə həyata keçirilmədi. Həm səriştəsiz insanlar daha çox bu işlə məşğul oldu, həm maliyyələşmə sistemi çox zəif oldu, ehtiyacdan xeyli az maliyyə ayrıldı. Həm bu elmi bazaya əsaslanmadı, tədqiqatlara əsaslanmadı, beynəlxalq təcrübə körtəbii şəkildə tətbiq olundu, reallığa uyğunlaşdırılmadı və s. Məktəb bu vəziyyətdə gəldi, axır duruma düşdü. Bundan da deməli, ali məktəbin də deməli keyfiyyəti tuşdaşar. Çünki zəif məktəbi olan ölkənin güclü universiteti ola bilməz. Universitet tələbələrin və müəllimlərin sinergetikasıdır. Bu sinerjiyi tələb edir ki, onların hamısı standarta uyğun olmalı. Bizim tələbələrimizin böyük hissəsi standarta uyğundur, müəllimlərin arasında müəyyən problemlər var və s. Digər tərəfdən belə durumun yaranmasının bir səbəbi də universitetlərin heç bir əsas olmadan publik hüquqi şəxs statusuna keçirilməsidir. Yəni, universitet öz-özünü saxlamalıdır. Buna görə də qəbul planları artırılır, təhsil haqqı tədricən artırılır və ən aşağı balla gələn tələbəni də qəbul edirlər. Çox zəif tələbəni də bir təhər 4-cü kursa da gətirib çatdırırlar və beləliklə də deməli, iqtisadi asıllığı universitetin tələbənin təhsil haqqında möhtac qalması onu elə hala gətirir ki, gözünü yumur keyfiyyətə. Bununla da əmək bazarı keyfiyyətsiz kadrlarla doludur. Və bunların da arasında deməli, müasir innovativ düşüncəli, öz şəxsi biznesini qura bilən, startaplar yarada bilən, fərdi biznesini qura bilən insanlar da azdır. Dövlət qurumlarında da ixtisar ilə işə düzələ bilmirlər, özəl sektorun bir başqa problemi var və s. Yəni,
təhsildə olan bu uzun müddətli problemlər artıq özünü həm əmək bazarında, həm iqtisadiyyatda, həm insanların sosial vəziyyətində göstərir. Və bu vəziyyətdən çıxış yollarını tapmaq lazımdır. Mən şəxsən bu sahənin bir mütəxəssis kimi 20 ildən artıqdır bu sahədə tədqiqatlar aparıram, məqalələr yazıram, təkliflər verirəm. Sizin kanalda da bir neçə dəfə müzakirələrimiz olub bu mövzuyla bağlı. Yəni bu məsələlərə çox ciddi şəkildə baxmaq lazımdır. İndi süni intellekt sürətli inkişaf edir, bizim ölkəmizin də hədəflərindən biri budur. Bu ixtisaslara da təsir edəcəkdir. Tamamilə qəbul planına yenidən baxmaq, ixtisaslara yenidən baxmaq, mövcud ixtisasları süni intellektin tələbinə uyğun yenidən işləmək, yeni fənlər daxil eləmək, yeni kurikulumda yeni bir əlavələr etmək lazımdır. Bundan ötəri də buna tədqiqat lazımdır, elmi işlər aparmaq lazımdır və təəssüf ki, ölkəmizdə nə təhsilin proqnozlaşdırılması ilə, onun elmi təminatı ilə, buna dair layihələrin icrası ilə, qrantların verilməsi ilə heç bir belə şeylər yoxdur. Təşəkkür edirik İlham bəy sizə məlumatınıza görə və fikirlərinizə görə. Dəyərli izləyicilərimizə bir daha xatırladım ki, hazırda bizimlə canlı bağlantıda həm söhbətimiz təhsil eksperti, pedaqogika üzrə fəlsəfə doktoru, dosent İlham Əhmədov idi.